des chambres ofis. Əsrlər Şama qalxıb oldular, Əhl-Beytin övladlarının, Peyğəmbər balalarının, xanım Zeynəb sallallahu əleyhə və səlləm, İmam Səccad əleyhissalatu vesselamı necə qarşıladılar cəmaatı, necə biyafırçılıq elədilər, necə tərbiyəsiz qarşıladılar. Necə tərbiyəsiz qarşıladılar. O, inadılar qabaqlarına. Allah ləhmət eləsin, cəmi yazıqlar. Təsəvvür edirsən ki, ya talvarların üstündən zibil tökmək nə idi, necə hadisə idi o, necə hadisə idi. Əqqasələrin gəlib qabağı, imam qabağında əqqasənin gəlib oynamalı nə ağır bir məsələ idi, nə çətin bir məsələ idi. Xanım Zeynəb sallallahu əleyhə və səlləm rəqqasların sarayına, otağına salmaq, bunlar nə çətin idi, nə çətin idi. Yəni, qardaşın başının kəsilməsini, qarşı gözünün qabağında, onun üçün yüngü gəlirdi Şamda gördüklərindən. Bir nəfərə gəldik, xanım Zeynəb dedi ki, imkanın varsa o başları götür, amma o tərəfdəsin. Öz qardaşının, qardaşı balalarının başından söhbət gedir, onları deyib bizim yanımızda tutmuyor. Niyə? Görmək istəmirdilər. Yox, yox, ona görə yox. Deyirdik, o cəmat başlara baxsın, bizə baxmasınlar. Bizə baxmasınlar, təsəvvür edirsiniz, bizə baxmasınlar. Yerdən daşı götürürlər, atırdılar o xəstə uşaqlara, balaca qadınlara daş atırdılar. Şam nə çətin yersəniz? Bilirsiniz, dəlin müəyyənin o üsulunu davam edilən xalqlar, qəbilələr, indi də var ha Şamda, Suriyada, indi də o tayfalar var. Aşura günü yoldan yanıb cəmatın bədəninə ətir sürdürlər, deyirlər, liferahatil Hüseyin. Diqqətli, İmam Hüseyin Aleyhisselamın öldürülməsi, şəninə edirik. Ətir şirniyyət var günümüz. Əhabi elə-elə demir ki, Yezidin günahı olmuyor bu söhbətdə. Doktorinası yazanlar var, vaxtı ikən yazıblar, davam etdirənləri də var. Şeytanın ordusu, biz bu şeytan. Davam etdidir, hər zamanda mövcuddur, indi də. Şam, əşşam. Biri götürdü İmam Səccad Əleyhissalamın qabağına dayandı, dedi, gördün, Allah necə xar elədi sizi, Allah necə xar elədi. İmam Səccad Əleyhissalam ona dedi ki, Quran oxumusam, dedi, hə, oxumuşam, yoxmamışam. Dedi, qulla əsəlxum əleyhi əcrən illəl məvaddətə fil qurba, sizdən Peyğəmbərliyimin əvəzində qohumlarına məhəbbət istəyirəm. Kimdi o qohumlar, bilirsən? Dedi, o qohumlar kimdi, qocaya dedi. Peyğəmbərin qohumları kimdir? Qoca qaldı maltına həddə. Dedi, kimdir? Dedi, biz evlə, mən Peyğəmbərin nəvəsiyəm, sən mənim başıma qaş vurursan. İslah elədi o qocanı, qoca qalıncınca hücum elədi ordu üstünə. O qocanı orada öldürdülər. Yezid belə öyrətmişdir. Allah ləhmət. Muaviyyə belə öyrətmişdir. Allah ləhmət eləsin. Saldılar saraya. İmam Səccad Əleyhissalam buyurur ki, saraya daxil olanda sarayın döşəməsi hamısı da oldu qan. Hamısı qanlı, yüzümüzdən, başımızdan, əlimizdən, ayağımızdan tökülən qanlar bütün döşəmələri qan elədi. Balaca uşaqların bədənlərində bir yüzlərlə çox yara yeri var idi. Qırmaz vurublar. Nə qədər qırmaz vurublar. Saliban vurdu məni. Mən atamı istədim, Saliban vurdu məni. Sarıqanlar, əllərində qırmaz. Mən çox üzr istəyirəm, çox üzr istəyirəm. Dilim bağlı olsun, qələt edib, dilimə gətirirəm. Amma olan bu türdür. O uzun qulağı vurarlar, getməsə, hərəkət eləməsə. O cür hala salmışlar, o vəziyyətə salmışlar. Əhli beytin balalarını. Qadınlar bilmirlər, ucaqlarındakı uşaqı saxlasınlar, başındakı çərşamı tutsunlar. Zəncirləri də bağlayırlar, hamısını bir-birinə hərəkət elətdirirlər, aparırlar. Heç birinin ayağında çarıq yox idi. Hamısı ayaq yalın, dikanların üstündən, daşların üstündən. Qoyurdular, bir çaya çatırdılar, çay vadisinə çatırdılar. Götürüblər əsirlərin gözünün qabağında çaydan suyu içirdilər. Onlara vermədilər. İmam Baqir Əleyhissalam buyurur ki, çayın içində bizi zəncirli salıblar çayın içində. O çayın içində bizim balaca uşaqlardan nefəsi öldü. Çünki su boğazının başının üstünü örtürdü. Ondan sonra bədənimiz yaş olurdu. Səhra gecə şaxtaları olurdu. Səhra soyuqlarında neçə dənə uşağımız elə öldü. Paltarları yaş qalırdı çünki. Elə öldü. Şam budur.
Şamın hadisəsi əhvalatı budur. Girdilər içəri, saldılar əhl-i beytin balalarını, qadınlarını, arvadlarını, xanımlarını, qızlarını sarayın içinə saldılar. İçərinin girişində gezib yerdə oturdu qabağına. Hüseyin ananın başını gətirdilər, qoydular qabağına. Əlində taxta çubuq var idi, qırmac yox, taxta çubuq var idi. O taxta ilə İmam Hüseyinin dişlərinə çırpırdı dişlərini. Zeynəb sallallahu əleyhanın qabağında, gözünün qabağında edirdilər. Çox çətindir bu sözləri demək. İmam-ı-Zaman əleyhissalamdan üzrxahlıq edirəm. İnan Allaha, şərabı doldururdu qədəhin içinə. O ki, şərabın qabını bir-biri ilə araq içəndə istəkanı bir-birinə, qədəhi bir-birinə vuranlara, o qədəhi vururdu İmam Hüseynin başına. Allah sənə lənət eləsin, bir qeylət oldu, bir qeylət. Allah sənə lənət eləsin, gezir. Nəv zər atırdı başın yanında, şah patron yerdi başın yanında, İmam Hüseyin ağanın başın yanında. Görünən murdar qandan əmələ gəl, toplanasan ki, necə murdar bir sudan toplanasan ki, belə bir alçaq çıxsın ortalığa ki, bu işləri yerinə getirsin. Çətin mövzulardan biri də budur. Bir dənə qadın var idi, Əli əleyhissalamın xanım qızlarından idi, qızlarından. Əli əleyhissalamın neçə qızı var, təkcə xanım Zeynəb onun gözündü. Başqa qızları var idi, başqa xanımlardan qızları var idi. Gezirdin yanında bir nəfər, dedi durdu ayağa, dedi bu kənizi mənə sat. Əli əleyhissalamın qızını dedi ya, dedi bu kənizi mənə sat. Xanım Zeynəb dözə bilmədi, qalxdı ayağa, dedi, ey, bir qeylət oğlu, bir qeylət, arsaq qadını necə satırmana bilərsən? Kəriz deməyən o, Əmir Əl-Müminin qızıdır. Necə satın ala bilərsən? Necə? Belə bir əyyamdır, Şam əyyam, ay möminlər. Şam necə də çətin keçdi Əhl-i Beyt əleyhissalam üçün. Axırda da alardılar, xarabada qoydular. Elə bilirsiniz ki, ya, o xarabada onları məskunlaşdırdılar, yemək verirdilər, su verirdilər, verirdilər, hə, verirdilər. Amma 2-3 qurtum adama çatırdısa, ya çatmırdısa, çörək çatmırdı. Həzrət-i Qəyyə şəhid olduğu gecə niyə Ümmü Külsüm özünü öldürürdü? Deyirdi, xanım Zeynəb dedi ki, Ümmü Külsüm, sən o qədər müsibətlər görürsən, Rüqəyyənin ölümünə dözə bilmirsən. Deyirdi ki, bibi, bacı, gecə mənə dedi, su istəyirəm, olmadı. Çörək istədi, o da olmadı. O düşür yadıma ki, at, susuz öldü, o düşür yadıma. Sən təsəvvür edirsən, 3 yaşında qız yeriyəndə divardan tutur gəzər. Qoca arvaddan kimi divardan tutur gəzər, 3 yaşında görürsün. Yəni, taqət yoxdur da, tamı taqət yoxdur, ayaq üstə yapmağa taqəti, tamı qalmamış idi. Bu hala salmışlar, daş ağlayır bu müsibətə, daş ağlayır. Necə gözəsən? Ya Allah! Yaddan çıxandarsınız, ya umdarsınız bunları, bu hadisələ umdarsınız, Şama gəldilər. Ay şiyələr, ay möminlər, ay ürəyində İmam Hüseynin məhəbbətini daşıyanlar, ay xanım Rüqəyyə xanım Zeynəb məhəbbətini daşıyanlar. Birdən xanım Zeynəb bu karımanla Bakıya gəlsəydi, deyilər. Açardınız qabaqlarına, necə qarşılayardınız, necə hədiyyələr alardınız. Amma onları görür, necə qarşıladılar, necə başlarla oynaşırlar. Ama